Mahalisiyyətdən hamısından sonra bu gün sizlə bir yerdə başlığından anladığınız kimi çox möhtəşəm bir videodan sizin qarşınızdayım. Belə bir restoranda arxa planı çox gözəl, qəşək bir restorandır. Nüsrət də, Azərbaycanın nüsrətidir bura. Burada yemək yiyəcəyik. Sizcə bir ətin qiyməti burada neçə olar? Tam tabına 500 qramlıq bir şato 50 manatdır. Yəni, həqiqətən 50 manat bir ət üçün çox baha bir qiymətdir. Və baxacaq qədər ki, bu 50 manat bu ətə dəyər, yoxsa dəyməz. Şovmen şov göstərəcək, çox maraqlı bir video olacaq. Gəlin keçək videomuza. Demək istəyirəm ki, altdan çıxan Instagrama follow atın və videonu bəyənin. Yəni 50 manat xərc etmişik. Bu onu qarşılasın. Bir dənə zəhmət olmasa like atın və altdan çıxan Instagrama follow atın və keçək videomuza. Burada piano çalaq. Yəni icazəsini almışıq yəni ki, görüm baxın. Montaj, yəni çox kişi bazarır. Baxın, bazardığım budur yəni. Gəlin sizə biraz buranı göstərim. Baxın, şovların olacağı məkan, yəni məkan deyəndə stol buradır, buranı yaxından çəkməliyik. Baxın, bura qazdır yəni ki. Cəmat üçün texnologiyanın inkişafına baxın ki, cəmat üçün stol üstündə bir dənə qaz yaradıb. Burada yəni ədviyyatlarımız var. Burada şeydir, xörək var. Nəs. Artıq da nətliyə başlayıram bundan sonra. Və oturacağımız stolu gəlin göstərək. Oturacağımız stol səhv eləmirəmsə bura olmalıdır. Yəni ki, adam burada oturanda özün cool hesab edir. Yəni, hesab belə yerlərdə oturmamışam. Artıq varlı oturuşudur bu, yəni belə. Bu bakal varsa deməli, bura varlı, qəşək bir yerdir. Və hal-hazırda oturmuşuq burada, yəni sifariş eləmişik və onu gözləyirik. İnşallah gəlsin və sizə o gözəl əti göstərəcək və şonu göstərəcək. Gəlin gözləyək. Bəli, buyurun. Bəli. Az ileri git. Alev yapayım mı? Evet. Evet bəli. Yanacaq yoxsa mən çəkilməyim? Thank you.
və ətimizin də təkmilini gördük. Yəni ətin ən yəni böyük özəlliyi şoula gəlməyi idi. Məncə onu 50 manat eləyən, onu dəyərli eləyən o şoulardır. Gəlin əti götürək və ətin dadına baxaq. Görək ətin dadı 50 manata dəyər yoxsa dəyməz. Və burada bunu göstərim ki, soslarımız var. Soslar nə soslarıdır? Soslar nə soslarıdır? Bəli. Hal-hazırda gözləyirik. Bu ispanaqlı göbələk sosu və bu da gördüyünüz, yəni mən də anlamadım, yəqin siz də anlamamışsınız. Bu püreymiş. Yəni ətin dadı, əsas ətdir yəni. Ətin dadı. Görək. Yəni, onu deyim ki, ət həqiqətən çox qəşəkdir. İlk öncə elə bildim ki, bu normal ətlərə oxşuyur, amma həqiqətən ağızda yayılmağı, yəni həm də içi də qəşək pişib, çox dadlıdır mənim fikrimcə. Amma 50 manata dəyər deyirsiniz sizəcə, məncə dəyməz, biraz da əti dadı. Ət həqiqətən çox dadlıdır, yəni ağızda yayılır, çox möhtəşəmdir. Və istəyirəm ki, burada olan sosları, yəni dadına baxın və sizə onların necə olduğunu deyim. Və sosun dadına baxırıq. Yəni ilk öncə onu deyim ki, mənim göbələkdən yəni, heç xoşum gəlmir. Amma bunu eləməliyəm də. Gözlə, anlamadım dadını. Dadı normaldır, yəni. Yaxşıdır, amma mən yəni, yenə deyirəm, psixoloji olaraq göbələkdən xoşum gəlmədiyi üçün, yəni bunu, yəni, pisincə, iğrənc kimi gəlir də mənə. Amma bərəkətdir, yəni, elə demək olmaz. Burada olan püre, yəni bu pürenin də dadına baxmaq istəyirəm. Deyək, bu püre möhtəşəm bir püredir, yoxsa normal evdə pişirilən bir püredir. Baxın, görüm. Püre də dadlıdır. Qəşəkdir. Yəni, evdə pişirilənindən bir az fərqlidir, məsələn, nə bilim, amma dadlıdır. Qəşəkdir. Kim pişiribsə əllərinə sağlıq, dadlı olubdur. Yəni, belə və bir də onu demək istəyirəm ki, kamera arxasında iki nəfər var, onlara da yəni, bu ətə dadlanmaq istəyirəm. Deyək, onların fikri bu ətə qarşı yəni, necə olacaq və onları yanıma alaq. Və Anar gəldi yanıma, Anara da bir dənə götürək. Ana, buyur, bax dadına, bax, gör necədir. Sağ ol. Həqiqətən də süper, yəni gəlməyə dəyər, ətin dadı əladır, nə deyim mi Allah? Oğurlar. Daxtıdır da yəni, bu necə başa salıq, yəni daxtıdır yəni, belə. Ət ağızda tam yayılır, pambıq kimi yumuşaq, əladır. Çox sağ olanlar. Yusufu da alaq bir dənə bura. Çox sağ olanlar. Və yanıma Yusuf gəldi. Necə sən Yusuf? Sağ olasınız. Yaxşı olasan. Bir ayda ətməyəm. Çox sağ olun. Videoya qoyayım. Hər gün yəni, evdə deyə bilərsiniz ət deyəm. Burada elə bir fərqlidir. 50 manat olduğuna görə şey olur. Belə baxalım. Dadlı gəlir adama. İlk öncə adama elə gəlir ki, hə, evdə pişirilən bir ətdir. Amma sonra biraz yiyəndən sonra deyirsən ki, yox, bunun dadına sonra ədivət vurulub da, yəni daha bir fərqli dadı var. Almamışdan qabaq ətə baxsanız, deyərsiniz ki, hə, nə fərq var ki, evdə də bu boyda əti nə bilim, daha ucuza yeyirik. Amma alıb yiyəndən sonra şey edirsiniz, adam deyir ki, yox, bu ət yəni, evdəkilərdən həqiqətən fərqlidir, qəşəy ətdir. Çox sağ olsan da iştirak elədiyin üçün. Və onu demək istəyirəm ki, ətimiz yəni, çox qəşəkdir və deyə bilərsiniz ki, bu ət 50 manata dəyər, yoxsa dəyməz. Onu demək istəyirəm ki, 50 manata dəyməz, top. Yəni, 50 manata dəyməz mənim fikrimcə. Daha ucuz olsa daha yaxşılar. Burdan Asoda'ya, yəni, burdan yəni, təşrif eləyək ki, yəni, bunun qiymətini aşağı salın. Və belə, bu günü də videomuzun sonuna gəldi. Kanalıma abunə olmağı, şəhz olmağı və bəyənməyi etməyin. Sağ olun, salamat qalın.